Hadiseler 2017 ilin may aylarından başladı. Mən o dövrdə Müdafiə Nazirliyinin mərkəzi aparatında bu məsul vəzifədə çalışmış, xidmət eləmişəm. Yəni silahlı qüvvələrin baş terapevti kimi bir vəzifədə xidmət eləmişəm. Və o dövrdə şəxsiyyətin sağlamlığına bilavasitə cavabdeh olan şəxslərdən biri də mən olmuşam. Bəli, o dövrdə hadisələr çox gərgin şəkildə gedirdi. Demək, məsələ belə idi ki, orada işgəncə hallarının olduğu, hərbi qulluqçulara işgəncə hallarının verilməsi hallarının olduğu bildirilmişdi bizə və bizim demək, aparatda Respublika Hərbi Prokurorluğunun təşəbbüsü ilə, rəhbərliyin təşəbbüsü ilə hərbi həkim komissiyası yaradıldı, hansı ki bu məsələlərin araşdırılmağı, yəni şəxsiyyətin, hərbi qulluqçuların sağlamlığının vəziyyətinin qiymətləndirilməsi barəsində belə bir komissiya yaradılıb və biz dərhal hadisə yerinə getdik. Hadisə yerində biz həqiqətən də işgəncə faktlarının olduğunu öz gözlərimizlə gördük və bu barədə yaradılmış komissiyanın deməli sədrinə məlumat verdik və bundan sonra artıq biz öz tərəfimizdən, yəni həkim fəaliyyətimizi görməklə şəxsiyyətin sağlamlığının bilavasitə qaydına qalmağına operativ şəkildə başladıq. Və o dövrdə bizim Respublika Hərbi Prokurorluğunun, yəni Xandar müəllim bizi düzdü həkimləri və göstəriş verdi ki, şəxsiyyətin sağlamlığı ən ümumdə məsələlərdən biridir. Yəni hər bir şəxsin sağlamlığı yəni prioritet məsələdir. Ona görə də xəstələrin, işgəncə məruz qalmış hər bir şəxsin sağ qalmağını sizdən tələb edirəm. Belə bir söz dedi və dedi ki, bu məsələ bilavasitə mənim sırf nəzarətim altındadır. Biz orada çox operativ işlədik və işgəncəyə məruz qalmış şəxsləri hərbi tibb müəssisələrinə, əksər hissəsində silahlı qüvvələrin baş klinik hospitalına göndərdik. Əlbəttə ki, o dövrdə, yəni yenə deyirəm, Respublika Hərbi Prokurorluğunun işə müdaxiləsindən sonra artıq məsələ öz həllini tapdı. Yəni günahkarlar cəzalandırıldı. Hansı günahkarlar, hansı günahsız insanlara cəza verən insanlar idi günahkarlar. İndi onlar da hansı xidmət orqanlarına xidmət eləyirdi, yəni onu yenə mən bilmirəm. Hansı ki, onlar prokurorluq əməkdaşlarının öz peşə yəni fəaliyyəti nəticəsində onlar araşdırdılar, onlar təyin elədilər. Gündəmə gətirilməyinin məqsədi, mən belə düşünürəm ki, 44 günlük bizim qələbəmizin üzərinə kölgə salmaq, yəni hansı ki, bu 30 illik bu mübarizədə işğal faktorunun qarşısını almaq üçün, yəni biz müharibə elədik, bu qələbəni qazandıq. Qələbəni qazandıqda, yəni bizim düşmənlərimiz hərb meydanda, eyni zamanda diplomatiya meydanda uduzdular. Və indi daxildəki düşmənlərimizlə, xaricdəki düşmənlə, yəni onların havadarları ilə bunlar əlaqəyə girib bizim bu qələbəmizin üzərinə kölgə salmağa çalışırlar. O nöqtəyə nəzərdən, yəni tərtər hadisələrini yenidən qabardıb ölkənin dövlətimizin imicinə ziyan vurmağa, yəni qələbəmizin üstünə kölgə salmağa çalışırlar. Mən belə düşünürəm.